Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Hər birinizə minnətdaram bizi izlediğiniz için. Müğənnim Manaf Ağayev yeni görüntüləri ilə diqqət çəkib. Bakınız xəbər verir ki, sənətçi bu dəfə doğma rayonu olan Füzuliyə yollanıb. Hər zaman bölgələrə toyla bağlı səfər edən ifaçı bu dəfə yas mərasimində iştirak edib. O, yaxın dostunun vida mərasiminə və dəfninə katılıb. Müğənninin yas mərasimində iştirak etdiyi görüntülər sosial şəbəkələrdə yayılaraq müzakirələrə səbəb olub. Həmin görüntüləri təqdim edirik.